En büyük arzumdur ki, ben için, hemşe çabanlara deyirəm, evi olmayan adamların evlenmesi düzgün. Nazım Hikmet'in güzel bir söz var, deyir, biri birine tay olmayanların, biri birine eve yaraşıq vermeyenlerin evlenmesi cemiyetimizin ve ahlakımızın ziddi olan bir ittifakı. Bəli. Ve benim en büyük arzum o idi ki, evim olsun, ailem olsun. Hayatınızın en uğurlu ili desek, yanılmarıq, ha? Eviniz birisi, olur. Her bir kesin, özüne kişi diyen kesin. Yani milli mənəvi dəyərlə, xalqın tarixi ilə, ölçüləri ilə yaşayan insan için ailə qurmaqdan, ailədən müqəddəs ikinci bir dəyər yoxdur. Bəli. O dəyərdən əvvəl Allaha sevgidir, bir də vətən xalq sevgisidir. Sonra sözsüz ki, bu içində ailə.